Şamaxı rayon ərazisində fəaliyyət göstərən meteoroloji Doppler relokatorundan izlənilən atmosfer proseslərinə əsasən 25 sentyabr saat 17 radələrində 250 kilometrlik radiuslu ərazidə buludlu və yağıntılı hava şəraiti üstünlüyü təşkil edir. Şirvan, İmişli, Beyləqan, Zərdab, Ucar, Bərdə, Tərtər, Yevlax, Qobustan, Abşeron, Ağsu, Şamaxı, İsmayıllı, Ağcabədi, Zərdab, Kürdəmir, Oğuz, Qəbələ, Ağdaş, Göyçay rayonlarının bəzi ərazilərində arabir lokal xarakterli intensivləşən və arabir şimşəklə müşahidə olunan yağıntılı hava şəraiti qeydə alınır. Həmçinin Bakıda və Abşeron yarımadasının ayrı-ayrı ərazilərində arabir lokal xarakterli zəif yağıntılı hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən, şərq ərazilərində zəif şimal-şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Şamaxı rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda buludlu və yağıntılı hava şəraitinin davam edəcəyi, mərkəzi aran, Dağlıq Şirvan, Şəki Zaqatala iqtisadi rayonlarının bəzi ərazilərində arabir lokal leysan xarakterli intensivləşən yağıntılı olacağı, şimşək çağacağı proqnozlaşdırılır. Çaylarda sululuğun artacağı, bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimal olunur.